Bərdə Regional Mədəniyyət İdarəsi Şəhid Fəran Quliyev adına Bərdə Şəhər 2 nömrəli Uşaq Musiqi Məktəbinin sizlər üçün hazırladığı canlı konsert proqramına baxmağa dəvət edirik.
sınırdım çoxlarım. Mehriban bakışın var.
Gözəllikdə yolat hay
hanı Rasim dolaşsa da bütün dünyanı, Rasim dolaşsa da bütün dünyanı, bilin ki yüreği Qarabağdadır.
Vatanım, değer olsa könlüme. Ey vatanım, değer olsa könlüme.